Bura Qərb regionunun məşhur istirahət məkanlarından biridir. Yayda havalar isti olanda burada çox qələbəlik olur. İndi də hələ ki havalar istidir və hələ müştərilər var. Amma bir müddət sonra bu masalarda heç kim oturmayacaq. Belə böyük bir turizm obyekti üçün mövsüm sona çatır və burada işləyən insanlar özləri üçün başqa iş yerləri axtarmağa məcburdular. Yeganə xanım, istirahət üçün niyə məhz buranı seçmisiniz? Buraların havası daha gözəldir. Havalar burada çox sərindir, hava sistemimiz olduğu üçün. Meşə ətəyi, gözəlliyi, rəyxliyi. Mən Rusiyada yaşayıram. Oranın təbiəti, havası göy-göl qədər gözəl deyil. Həqiqətən havası da həm sərin, eşitdiyimizə görə faydalı. Soyuyandan sonra bura gəlməyi planlaşdırırsınız? Bəli, qışda da təbii gözəlliyi olur. Düşünürəm ki, qış aylarında buranın havası, hətta qarı belə digər şəhərlərdən sözün yaxşı mənasında fərqlənir. Ağaçlar işte, qar yağandan sonra təbii gözəllik verir, ki, baxmaqın adam doyur. Qışda da gələ bilərəm, sadəcə qışın da buranın təbiətini görmək çox maraqlı olardı. Mənzərəsi məncə çox gözəl görsənər. Qış mövsümündə nəzərdə tutmuşuq ki, böyük bir buz meydançası yaradaq, xizəklə sürüşmək üçün xüsusi yollar tikək hazırlayaq ki, turistləri, gələn qonaqları öz istirahət mərkəzimizə cəlb eləyə bilək. Bizim qışda problemlərimiz var, stili part eləyək, yəni gənclərdən ötəri üstü örtülü obyektlərimiz var, yəni barımız var. Onun ötəri yəni, partilə fikirləşirik. Sizcə bölgədə qış turizminin inkişafına ən çox mani olan nədir? Yəni şərəfsizlikdir, yəni şərait yoxdur. Yəni ondan ötəyimizdən gələn eləyəcək ki, yəni partilər salacaq, yəni maraqlı bir şeylər eləyəcək ki, yəni qonaqları cəlb edə bilək. Kotejlərimizdə, otel otaqlarında kombi sistemləri quraşdıracaq ki, qışda otaqlar isti olsun, rahat olsun, müştərilər üçün komfortlu olsun. Bütün bu sadaladığım işləri inşallah qış mövsümünü başlamazdan əvvəl yekunlaşdırmaq fikrimiz var və bunları da başa çatdırdıqdan sonra yəni ki, daha çox müştəri bizim bu istirahət mərkəzinə üz tutacaq. Xüsusilə qış turizminin təşkil üçün ən vacib olan qar örtüyün olmaması bu bölgədə turizmin bu növünün inkişaf etdirilməsini hələlik ləngidən amillərdən biri hesab etmək olar. Amma dediyim kimi, süni qar kütləsinin yaradılması və infrastrukturun, xüsusilə infrastrukturun yaradılması ilə bu amilləri də aradan qaldırıb turizmin bu növünün Azərbaycanın turizm bazarında, o cümlədən beynəlxalq turizm bazarında xüsusi səciyyənin artırılmasına nail olmaq mümkündür. Beləliklə, mövzuya yekun vurmaq lazımdır. Bəli, bizdə qış turizmini inkişaf etdirmək olar. Bunun üçün ən azından gözəl təbiət və müvafiq iqlim var. Geriyə qalır iş adamlarının bu sahəyə sərmayə qoyaraq geniş imkanlardan yararlanması. Təbii ki, dövlət də onlara dəstək olsa, daha yaxşı olar. Çünki bu, həm də həmin bölgələrdə yaşayan insanlar üçün yeni iş yerlərinin yaranması deməkdir. İşgüzar Nazənin və Kamran.